Qazaxıstanda keçirilən 16-cı Avrasiya Media Forumunda Ermənistan, Azərbaycan və Dağlıq Qarabağ münaqişəsi də müzakirə olunub. Forumun gedişini izləyən CBC əməkdaşı Mehriban Qasımova Ermənistanın baş naziri və müdafiə nazirinə səsləndirdikləri ziddiyyətli bəyanat və açıqlamalarla bağlı bu ölkənin prezidenti Armen Sarkisyana sual ünvanlayıb. Ermənistan prezidenti isə bu bəyanatlara şərh verməkdən yayınıb. Parlamentskoy Respublikı komentirovat действия высказывания министров. Parlamentli Respublikada nazirin fəaliyyətini və söylədiklərini şərh etmək mənim işim deyil. Baş nazirin və nazirlərində çox sadə səbəbə görə xarici siyasəti hökumət və baş nazir formalaşdırır və nazir buna görə cavabdehlik daşıyır. Ona görə də mən bu və ya başqa nazirin dediklərini şərh etməyəcəm. Lakin demək istəyirəm ki, danışıqlar prosesinin tam gücümlə dəstəkləyəcəm. Çünki düşünürəm ki, Qarabağ münaqişəsinin həlli nə qədər tez mümkün olsa, bizim hamımız üçün faydalı olacaq. Если оно настанет раньше, чем позднее, будет на пользу всем нам.